Urax'ın 20 wattlıq sürətli şarj adaptörü. Adaptör kompakt ölçüdədir. Üst hissədə 2 çıxışı var, Type-C və USB. Bu da o deməkdir ki, eyni anda 2 cihazı şarj etmək mümkündür. İndi isə keçək əsas hissəyə. Bu adaptörümüzü test edək, həm də ümumi olaraq bunun xüsusiyyətləri ilə tanış olaq. Telefonu Type-C portuna qoşuram. Ekranda dərhal sürətli şarj aktivləşir. Bu onu göstərir ki, adaptör PD protokolunu düzgün tanıyır və cihazın ehtiyacına uyğun gücü verir. İndi paralel olaraq ikinci cihazı USB portuna qoşuram. Hər iki çıxış stabil işləyir, şarj kəsilmir. Bu modeldə Smart Recognition çipi var. Yəni adaptör qoşulan cihazı tanıyır və ona uyğun olaraq enerjini ötürür. Həmçinin bu ağıllı adaptörümüz telefonu gərginlikdən, qısa qapanmadan və qızmadan qoruyur. Nəticə olaraq bu adaptör kompakt ölçüyə malikdir. 20 watt gücü ilə sürətli şarj etmə təklif edir. 2 portla paralel istifadə imkanı verir. Təhlükəsizlik baxımından isə stabil işləyir. Əgər gündəlik istifadə üçün sürətli və etibarlı şarj adaptörü axtarırsansa, Urax'ın 20 wattlıq sürətli şarj adaptörü əsl seçim olar. Mən Urax'ın bu adaptörünü real vəziyyətdə test etdim və bütün xüsusiyyətlərini sizə danışdım. İndi bu adaptörlə bağlı hər hansı bir sualın varsa, şərhdə yazmağı unutma. Məndən bu qədər, növbəti videolarda görüşənədək.